Bismillahirrahmanirrahim ve bihi nesta'inu innehu hayru nasirin ve mu'in. Hamduke Allahümme ni'mel mevla ve ni'mel nasir, ni'mel hadi ve ni'mel vekil. Sümme salatu ve selamu ala seyyidina ve nebiyyina Ebil Qasimil Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem ve la'nu daim ila a'daihim ecma'in minel ana ila qiyam yevmiddin siyema bagiyetillah fil aradin ervahuna ve ervahul alemine li turab maqdamihil fida. Amma ba'd. قال علي بن أبي طالب عليه السلام أيها الصائم تدبر أمرك فإنك في شهر الله إلى آخر الحديث. Allah Təbarək və Teala bu mübarək ayı bütün dünya müsəlmanlarına, dünyada bu ayda Allah Təbarək və Teala'ya bəndəlik eləyən hər bir kəsə bərəkətli, məğfirətli və mərhəmətli qərar versin. Allahın verim izzət və cəlalına dilimizi əməllərimizlə bu ayda mütabiqət verməyi bizə nəsib eləsin inşallah. Bildiyimiz kimi bir neçə gündür mübarək Ramazan ayı başlayandan bu günə qədər davamlı surətdə Qur'an-ı Kərimin təfsiri mövzusunda müəyyən məsələlərin həm təfsirin, həm təvilin siz əzizlərin xidmətinə ərz eləmişik. Bəzi dostlarımız bizi izləyənlərdən yazılar yazırlar, müraciətlər eləyirlər və bir rica eləmişdilər, onlar böyüklük eləyib, bir tapşırıq veriblər, biz də kiçiklik eləyib yerinə yetirmək istəyirik. Demişdilər ki, yaxşı olar ki, mövzu üzərində danışırsınız, amma heç olmasa mübarək Ramazan ayı haqqında bir veriliş, iki veriliş, ən azından nə qədər olarsa mübarək Ramazan ayına aid olan, orucun fəzilətlərinə aid olan məsələlərdən də bu ayda da vurğulayasınız. Bildiyiniz kimi biz keçən il, ondan qabaqki il, bir neçə ildir Ramazan töhfələri ilə sırf mübarək Ramazan ayı haqqında danışmışıq. Ona görə bu ay işarələr eləyirik və Qur'an-ı Kərimin təfsirinə üstünlük vermişik. Mübarək Ramazan ayında ən önəmli əməllərdən biri mübarək Qur'anı tilavət eləməkdir. Böyük alimlərimiz, hətta mərhum İmam Xumeyninin həyatında nəql olunur, Ramazan ayında hər 3 gündə bir Qur'an xətm eləyərmiş. Yəni, bunu çoxlu alimlərin həyatında mən oxumuşam. Günə 10 cüz Qur'an-ı Kərim tilavət eləyərmiş və müəyyən vaxtlarda. İndi insanın öz işi də var. Adam sırf oturub Qur'an-ı Kərim tilavət eləmir bu ayda. Hər kəsin oruç tutmaqdan yanaşı özünün gündəlik qazanc mənbələrini təmin etmək üçün, ailəsinin ehtiyaclarını ödəmək üçün, öz işlərinə yetişmək üçün işlər də görür. Amma bunun kənarında üstünlük vermək lazımdır bu Qur'an-ı Kərimin bu ayda tilavətindən qafil olmayaq. Ona görə və hətta hədislərdə də var ki, Qur'anın bəharıdır mübarək Ramazan ayı. Ramazan ayı Qur'an-ı Kərimin bəharıdır. Çalışmaq lazımdır Qur'anı bu ayda həm anlayaq, həm anladaq, həm çoxlu Qur'an-ı Kərim tilavət eləyək. Mən bu verilişimizi istəyirəm Allahın izni ilə həsr eləyək. Ramazan ayının haqqında bir neçə hədis ki, biz o hədisləri sizin xidmətinizə oxumamışıq. İstəyirəm onlardan bir neçəsini sizlərlə bölüşək. Bir dənə Əhl-i Beyt məktəbində Şiə məzhəbinin ən mötəbər kitablarından biridir. Şeyx Səduq rəhmətlik, böyük alim, o böyük şəxsiyyət bu kitabı yazıb. Fəzailul Əşhurus Səlasə, 3 ayın fəziləti. Yəni, orada Rəcəb, Şəban və Ramazan ayının fəzilətlərindən danışılır. Orada müxtəlif rəvayətlər nəql olunur, hədislər nəql olunur. O hədislərdən biri ki, Əli ibn Əbi Talib əleyhissalamdandır. O hədisi mən sizinlə bölüşmək istəyirəm. Həzrət Əli ibn Əbi Talib əleyhissalam Şeyx Səduq nəql eləyir. Mübarək ayın Ramazan ayında məscidə gəldi və məsciddə olanlar üçün bir xutbə oxudu. Xutbəni oxuyanda Həzrət bir neçə söz vurğuladı. Əyyuhəs saim tədəbbər fi əmrikə, bu ayda çalış, öz əmrində tədbirli ol, işlərində tədbirli ol. Fə innəkə fi şəhrikə haza, çünki sən bu ay ki, bu ayda qərar tapmısan, fi ziyafətillah, bu ayda Allah qonaqlığındasan. Sən bu aydakı qərar tapmısan, Allah qonaqlığındasan. Yəni, özünü hazırla, işində tədbirli ol. Bunun anlamı nədir? Məsələn, axşam bizi bir nəfər bir yerə qonaqlığa çağıracaq, biz gedirik onun qonağı olmağa.
Baxırıq, o məclisə uyğun geyimimizi tənzimləyirik. O məclisə uyğun rəftar eləyirik. O məclisə uyğun otururuq, dururuq. Çünki biz o adamın qonağıyıq. Deyirlər, qonaq ev yəsinin dəvəsidir, belə bir söz var. Harada bağlasa gərək orada qalsın. Ev sahibi bizi dəvət eləyibsə, biz onun məclisinə uyğun rəftar eləyirik. Tədbirimizi onun məclisinə uyğun alırıq. İşlərimizi onun dəvətinə uyğun qururuq. Həzrət burada buyurur ki, siz Allahın qonağısınız bu ayda. Çalışın gününüzü, gecəvizi, bütün işlərinizi, tədbirin Allaha uyğun alın. Çünki Allah qonağısınız, zeyfullahsınız, fi ziyafətillahsınız, Allah qonaqlığındasınız, Allah qonağısınız. Ona uyğun rəftar eləyin, rəftarınızı ona uyğun düzəldin. Həzrət oxuduqca, hədisi danışdıqca birdən yerdən həmdanilərdən bir nəfər durur. Fəqamə rəculun min həmdan və qalə zidna ma səmi'təkə min həbibikə və əxikə. Həmdan qəbiləsindən olan bir nəfər kişi məscidin içindən ayağa durdu, ərz elədi ki, ya Əli, danış bizə, bizim məlumatımız artsın sənin bildiklərindən. Nə eşitmisən öz Həbibindən və qardaşından, yəni Allahın Rəsulundan nələr eşitmisən bu ayın fəzilətində, bizim üçün danış. Həzrət yenə də davam elədi, yenə adam qalxdı bu sözü dedi, xüsusi vurğuluyur Şeyx Səduq ki, və qamə rəculun min həmdan, min əhli həmdan. Həmdan bir qəbilənin adıdır ki, o qəbilədən Haris ibn Abdullah Həmdani adında bir şəxsiyyət var ki, Əlinin dostlarındandır. Əli əleyhissalam bir rəvayətdə buyurur, bir hədisdə buyurur, əgər mən bəvva olsaydım behişt üçün, yəni behiştin qapısında durub, behişt əhlini ora daxil eləyən olsaydım ki, Əli belədir zaten, bizim rəvayətlərimizə görə, əgər mənə bu məqam verilsə deyir, mən bağışlanmaq istəyərdim, bütün Həmdan qəbiləsindən olanları daxil eləyərdim cənnətə. Yəni, Əli ibn Əbi Talib o qədər həmdaniləri çox istəyirdi ki, onlar fəzilətli, təqvalı idilər, şücaətli idilər. Həzrətin onlar haqqında xüsusi sözləri var, xüsusi vurğulamaları var Həmdan qəbiləsinin cavanları haqqında. Bu adam ki, durur Əli ibn Əbi Talibdən istəyir ki, məlumatımızı çoxald, o da Həmdan cavanlarından biridir. Həzrət onun sifarişinin əsasında, xahişinin əsasında Həzrət biraz da genişləndirir mövzunu. Və bütün o hədis ki, böyük bir hədisdir, onun arasında bir dənə cümlə keçir. Həzrət buyurur ki, İnnə hazə şəhr şəhrun. Bu mübarək Ramazan ayı bir aydır ki, fəzzələhullah əla sairi şuhur. Allah bu ayı başqa aylardan üstün qərar verib, fəzilətli qərar verib. İndi bu Həmdani durub Əlidən istəyir ki, bizə açıqla. Yaxşı, ya Əli, sən dedin, mübarək Ramazan ayı, çox fəzilətli bir aydır. Bu elə bir aydır ki, Allah bu ayı başqa ayların hamısından fəzilətli qərar verib. 11 aydan fəzilətli qərar verib. Amma bu bir mübhəm söz oldu. Bu tam aydın bir söz olmadı. Biraz bizim üçün açıqla bunu, ya Əli. Və Həmdani soruşur. Həzrət vurğuluyur ki, əgər istəyirsən biləsən Ramazanın başqa aylara olan üstünlüyü nədir? Açıqlayır, kəfəzlina əla sairin nas. Biz Əhl-i Beytin başqa insanlardan olan üstünlüyü və fəziləti nə qədərdir? Ramazanın da başqa aylardan olan üstünlüyü o qədərdir. Yəni, təsəvvür eləyin, Əli ibn Əbi Talibi müqayisə eləyin insanlarla, normal insanlarla, sıradan olan insanlarla. Əli sıradan olan insanlardan nə qədər fəzilətlidir, nə qədər üstündür. Buyurur ki, başqa aylardan da Ramazan ayı o qədər üstündür. Yəni, bəşər zaten Əli ibn Əbi Taliblə müqayisə olunmaz ki. Bəşəri Əli ibn Əbi Taliblə qiyaslamaq olmaz, müqayisə eləmək olmaz. Əgər bəşər arşını ilə Əlini ölçmək istəsik, onu başa düşmərik. Ona görə də insan öz ağlı ilə Əlinin məqamını dərk eləmək istəyirdi. Əlinin məhəbbəti onları iki hala saldı. Onlar ki, Əlini tanımaq istəyirdilər, ya o qədər çox istədilər. Əstəğfirullah, əyazübillah, dedilər, o Allahdır. Gördülər, bəşər belə ola bilmir. Bəşər arşını ilə ölçdülər Əlini, gördülər, bu arşına sığmır. Dedilər, bu insan deyil, bu Allahdır. Bəzilər belə dedi, bəzilər də onu başa düşə bilmədilər, inkar elədilər, kafir oldular. İki halda Əliyə mərifət tapmaq istəyənlər xusrana düşə bilirdilər.
Ya onlar Peyğəmbər dilindən qafil idilər, Allahın əliyinin fəzilətlərində danışığından qafil idilər. Hələ istəyirdilər özləri kimi başa düşsünlər əliyini, görürdülər başa düşə bilmirik. Deyirdilər o Allahdır. Şəhriyar deyir ki, Əli ey Hümayi rəhmət, to çə ayəti xuda ra ki bima siva fəkəndi həmə sayeyi Hümara. Nə bəşər təvanəməş qoft, nə xuda təvanəməş xand. Ey Əli, ey Hüma quşu, ey rəhmət quşu, sən nə fəzilətli şəxsiyyətsən, mən sənə nə bəşər deyə bilirəm, istəyirəm deyəm sən bəşərsən, qorxuram sənin haqqın zay olacaq. Sənə bəşər desəm, onda başqaları ilə səni eyni tərazuda, eyni çəkidə bilirəm, eyni ölçüdə bilirəm. Bu ki, sənin haqqını zay eləməkdir. Nə bəşər təvanə məşqoft, nə xuda təvanə məşxand, nə də sənə Allah deyə bilirəm, əstəğfirullah, əzbillah. Allah desəm kafir olaram, müşrik olaram. Bəşər də desəm haqqımı zay eləyərəm. Mütəhəyyirəm, çə naməm şəhi mülkə lafətara. Heyrətdə qalmışam bu lafəta mülkünün şahına nə ad qoyum? Buna Allah deyirəm, kafir oluram, bəşər deyirəm, bunun haqqını tapdıyıram. Yəni, Əli fövqi bəşərdir. Əli bəşərdən üstün bir varlıqdır. İndi deyir, bizim sair insanlara olan üstünlüyümüz nə qədərdirsə, Ramazan ayının da başqa aylara olan üstünlüyü o qədərdir. Bir nəfər Əli ibn Əbi Talibi tanısa, Ramazan ayını tanıyacaq. Ona görə deyir, oxumuşduq keçən ilki Ramazan ayının verilişlərinin birində bölüşmüşdük bu hədisi. Həzrət buyurur ki, La siyamə mən la imamə ləh. O hədis burada açıqlanır. Buyurur ki, o adamın ki imamı yoxdur, onun orucu da olmaz. İmamı olmayanın orucu olmaz. Niyə? Çünki orucun fəzilətini başa düşməz ki. İstəyirsən orucun fəzilətini biləsən, imamın fəziləti insanlara necədir? Orucun da fəziləti başqa aylara, başqa günlərə elədir. Ona görə deyir, La siyamə mən la imamə ləh. Orucu kamil olmaz o adamın ki, imamı yoxdur, imaməti qəbul eləməyib, əhl-i beyti doğru düzgün qəbul eləməyib. Həzrət başlayır bu hədisləri bu formada vurğulamaqla mübarək Ramazan ayının fəzilətini bizə tanıtdırır. Bilin, bu ayda siz Allah qonaqlığındasınız. Çalışın bu ayda nə qədər başqa aylarda görə bilmədiyiniz işlər var, o işlərinizi bu ayda görün. Mən insanlar tanıyıram, mübarək kişilər tanıyıram. Deyir, mənə babam buyurmuşdu bunu, bir yaşlı insan tanıyıram. Deyir, mənə babam vurğulayıb bunu. Mən balaca uşaq idim. Mənə dedi ki, oğlum, heç vaxt yadından çıxartma. Həmişə Ramazan ayı gələndə çalış başqa işlərində biraz yumuşalma apar. Başqa işlərini biraz azalt, üstünlüyü ver mübarək Ramazan ayının ibadətinə, itaətinə. Çünki bütün məsələlər burada həll olur. Sən Ramazan ayında başqa işlərin dalıca, dünyanın dalıca, başqa işlərin dalıca qaçsın, buna yetişə bilməyəcəksən. Amma o işlərdən biraz azaldıb, mübarək ayın əməllərinə üstünlük versin, gələn aylarının da müqəddəratı zaten burada həll olur. Bütün taleylər burada həll olur mübarək Ramazan ayında. Sən oradan biraz azald, üstünlüyü ver bu taleyi həll eləyən günlərə, gecələrə, məsələlərə. Ki, suhur vaxtı, məsələn, insanlar var bu ayda gecələr yatmırlar. Gecə durub 2 rəkət namaz qılsın insan. İnsan bu ayda daha çox üstünlük versin yardımlaşmağa, paylaşım eləməyə. Baxın, bu günləri bəzi insanlar düşünürlər ki, məndə o qədər yoxdur ki, mən götürüm kimlərəsə ehsan eləyim, kimlərəsə gəlim, yardım eləyim, xidmətlərində durum. Yox, bu məsələlər elə deyil. Sən bugün bir dənə xurma eləyə biləsən, ehsan eləyəsən bu ayda, başqa aylarda elədiyin böyük ehsanlardan qat-qat fəzilətli görünür. Sən bu ayda eləyə bilmirsən, bir dənə dünyadan gedənivin qəbri üstə gedib orada bir Fatihə oxuyasan. Eləyə bilmirsən, 1 kilo xurma alasan, bir dənə yaşlı qohum-əqrəbavından birinin evinə gedəsən, ona baş çəkəsən, 1 kilo xurmanı ona verəsən. Eləyə bilmirsən, evində xoş davranasan, bu çox fəzilətli məsələdir. Yəni, bu sözü xüsusilə xahiş edirəm, izləyicilərimiz diqqət eləsinlər bu məsələ. Bəzi adamlar var, oruç tuturlar, evində ata da orucdur, ana da orucdur. Uşaqlar da balacadır, bunlar oruç tuta bilməzlər. Mən bunlara rastlaşmışam, görmüşəm və qınamışam ev əhlin. Bunlar orucdular deyə övladları üçün yemək bişirmirlər. Hələ köhnədən qalan, dünəndən, sırağa gündən qalan yeməyi gətirirlər, verirlər övlada. Deyir, mən orucam, kişi də orucdur, qadın da orucdur. Uşaqlar ki, oruc deyil.
O uşaqlarda Ramazana qarşı bir bədbinlik yaranır. Uşaqlar deyirlər, haçan qutarar bu Ramazan ayı? Bu ay haçan qutarar, bizi üçün təzə yemək bişirərlər, yaxşı yemək bişirərlər, həmişəki adət evimizə geri qayıdar. Belə eləməyin. Siz belə eləməklə övladlarınızda bədbinlik yaradırsınız Allahın qonaqlığına qarşı, Allahın mübarək ayına qarşı. Çalışın bu ayda daha çox övladlarınızın, yaxınlarınızın qulluğunda, xidmətində durmaqla bu ayı onlar üçün daha fəzilətli ay kimi göstərin. Daha gözəl ay kimi göstərin. Qoy onlar gözləsinlər ki, Ramazan haçan gələcək. Və səhabələr nə deyərdilər? Peyğəmbərin duası idi. Allahümmə bəlliğna Ramazan. İlahi, bizi Ramazana yetişdir. Mübarək Ramazan aya bizi çatdır ayına. Ki biz o ayda, o ayın fəzilətlərindən bəhrələnə bilək. Həzrət Əli əleyhissalam Həmdaninin cavabında başlayır daha geniş açıqlamalar verməyə. Və buyurur ki, Səmi'tu əxi və ibn əmmi, eşitdim Rəsulullahdan ki, Əli ibn Əbi Talibin qardaşı idi. Hər yerdə deyirdi, Əntə əxi fid dünya vəl axirə, ya Əli, sən dünyada da, axirətdə də mənim qardaşımsan. Əli ibn Əbi Talib ora işarə eləyir, o hədisə buyurur ki, mən eşitdim qardaşımdan və əmim oğlundan, yəqulu, o mənə belə deyirdi, mən samə şəhrə Ramazan və hafizə fihi nəfsəhu min məharimillah dəxələl cənnə. Eşitdim Peyğəmbər buyururdu ki, hər kim mübarək Ramazan ayında oruç tutsa, yəni bu kamil surətdə Ramazanın orucundan söz gedir, oruç tutsa şərt də qoyur qırağında. Bir şərtlə ki, və hafizə nəfsəhu, hafizə fihi nəfsəhu ən məharimillah. Və bu ayda öz nəfsin Allahın haram buyurduqlarından hifz eləsə, qorusa, dəxələl cənnə. Bu adam cənnətə daxil olacaq. Yəni, Əli ibn Əbi Talib Peyğəmbərdən nəql eləyir, Ramazan ayında nəql eləyir, səhih hədisdir, mübarək hədisdir. Buyurur, hər kim cənnətə gedmək istəyirsə, yolu çox rahatdır. Mübarək ayda oruç tutsun. Tək oruç tutmaq yox, ha. Oruç tuta-tuta bədən üzvlərin də oruc eləsin. Gözün də oruc eləsin, dilin də oruc eləsin, qəlbin də oruc eləsin, rəftarın oruc eləsin. Başqa ayla bu ayda fərq olsun. Bilinsin ki, mən ziyafətullahdayam, Allah qonaqlığındayam. Birinin evində deyir, adam birinin evinə geçsə, belə demirlər, birinin qonaqlığına getmirsən, orada çalış özünü düz apar, gözünü bağla, dilini bağla, oradan çıxandan sonra da heç nə danışma. Belə deyirlər də, dədə baba bizə belə öyrədib. İndi sən bu ayda Allah qonaqlığındasan. Allah qonaqlığında günah eləmək olar. İnsan deyir, zeyfullah olur 2 dəfə. Biri Məkkədə insan Allahın qonağı olur, Kəbə evinə gedəndə, çünki ora Allahın evidir. Bir də mübarək Ramazan ayında. Yəni, insan həm məkanda Allaha qonaq ola bilir, həm zamanda Allaha qonaq ola bilir. Məkanda qonaq olmaq Allahın evinə gedməkdir, beytinə gedmək Kəbə evinə. Zamanda qonaq olmaq mübarək Ramazan ayında oruç tutmaqdır. Ziyafətullahda olmaq, Allah qonağı olmaq, Allah qonaqlığında olmaq. Və burada əgər insan bədən üzvlərini də qorusa günahdan, nəfsin günahdan qorusa, həmən insan Əli ibn Əbi Talib əleyhissalam buyurur, Peyğəmbər mənə dedi ki, o adam cənnətə daxil olacaq. Bir dənə də hədisi mübarək Ramazan ayı haqqında mərhum Şeyxut Taifə, Şeyx Tusi rəhmətliyi nəql eləyir. Şeyx Tusi rəhmətliyin bilirsiniz, Şiə dünyasına çox böyük, İslam dünyasına çox böyük hədiyyələri, töhfələri var. Şeyx Tusinin təfsir dünyasında, Qur'an-ı Kərimin təfsirində Ət-Tibyan təfsiri var. Şeyx Tusinin hədis aləmində Təhzib və İstibsar əsəri mərhum Şeyx Tusinindir ki, 2 dənə, bizim 4 dənə böyük hədis kitabımız var. Kutub-ı Ərbəyi hədisi deyirlər onlara. Şiənin 4lük hədis mənbələri. Onlardan ikisini mərhum Şeyx Tusi yazıb ki, böyük şəxsiyyətdir. Onun böyüklüyü buradan bilinir ki, 4 dənə Şiənin mənbəsinin ikisini bu adam yazıb. Şeyx Tusi rəhmətli yazıb. Şeyx Tusinin bir dənə də Əmali əsəri var. Əmali əsərin Şeyx Tusinin tələbələri yazıblar. Ki, belə əsərlərə adətən həm məclis deyirlər, həm əmali deyirlər, imlalar mənasında, anlamındadır. Şeyx Tusi buyurub, tələbələr də qeyd aparıblar, yazıblar, əmalini şagirdləri tərəfindən yazılıb. Orada bir dənə mərhum Şeyx Tusi hədis gətirir. Hədis İslam Peyğəmbərinin meraca getdiyi vaxtına aiddir. Peyğəmbər nəql eləyir, buyurur Əli ibn Əbi Talib əleyhissalama,
buyurur ya Əli və başqa səhabələr də orada var. Mən Meracda olanda orada bir aləm gördüm, bir saraylar gördüm. Gördüm çox gözəl məntəqədir, orada məskunlaşmaq bütün bəşərin arzusudur. Soruşdum qardaşım Cəbraildən, dedim bu saraylar kimlərə məxsusdur? Cəbrail əleyhissalam ərz elədi ki, ey Allahın rəsulu, ey bəşəriyyatın, məxluqatın, bütün varlıq aləminin sərvəri, baş tacı. 4 xüsusiyyata malik olan insanlar bu saraylarda yaşayacaqlar. Soruşdum hansılardır? Allahın sözün Cəbrail mənə belə ərz elədi. Birinci xüsusiyyət ki, bu saraya daxil olmaq istəyəndə gərək olsun, itabətul kəlamdır. İtabə ərəb dilində təyyib sözündəndir, pak anlamını daşıyır. Yəni sözü, danışığı pak olan adamlar. Onların ki, danışıqları pakdır, napak söz danışmırlar. Ağızlarından söyüş çıxmaz, ağızlarından küfür çıxmaz, ağızlarından kiməsə qarşı təhqir, kiməsə iftira, böhtan, qeybət, yalan, bunlar napak sözlərdilər. Əleyhissalam Peyğəmbərdən soruşur, ey Allahın Rəsulu, itabətul kəlamdan, pakizə kəlamdan, təmiz sözdən məqsəd nədir? Həzrət buyurur ki, təmiz sözdən məqsəd Subhanəllahi vəlhamdulillahi və la ilahə illallah və Allahu əkbər. O təsbihdir ki, 4 dənə rüknü var. Allahın Kəbə evinin hər bir tərəfi, 4 tərəfi soruşurlar. Hədisdə, keçən verilişlərdə demişdik bunu, Kəbə niyə 4 zaviyədən, 4 quşədən ibarətdir? Deyir, çünki onun hər tərəfi bir dənə zikrin üstündə bəna olunub. Subhanallahi vəlhamdulillahi, Subhanallah vəlhamdulillahi 2 və la ilahə illallah və Allahu əkbər. 4 dənə təsbihdir, 4 dənə zikirdir. Ən pak söz də budur. Bizim rəvayətlərdə keçir ki, hər kim vacib namazlardan sonra 30 dəfə bu zikri desə, Allah onun istəklərinin hamısını rəva eləyər. Mübarək Ramazan ayında gedə-gedə bir yerə gedirsən, maşın sürürsən, bu zikri de, Subhanallahi vəlhamdulillahi və la ilahə illallah və Allahu əkbər. Bütün namaz qılanlar bunu əzbər bilirlər. Zaten təsbihat-ı ərbəədir bu, 4 dənə təsbih. Ki, biz bunu 3-cü, 4-cü rəkətdə namazda oxuyuruq həmişə. Çalışın bunu əzbərləyin. O adamlar ki, elə bilirəm, müsəlman olub namaz qılmayan adamlar çox azdılar. Onlar da vardılarsa, bizi kimsə izləyirsə, Allah onları bağışlasın və Allah onlara nəsib eləsin ki, namaz qılsınlar. Və namaz qılan insanlar üçün bu zikri əzbərləmək də çox çətin deyil. Bundan istifadə eləmək lazımdır. Həzrəti Rəsul buyurur ki, Cəbrail mənə Allahın əmrində buyurdu ki, hər kimin sözü pakizə olsa, dili pakizə olsa, həmən adam bu saraylara daxil olacaq ölümdən sonraki həyatda. Sonra buyurur, və it'amut ta'am, ikinci xüsusiyyət, onların ikinci xüsusiyyəti it'amut ta'amdır. Yəni, insanlara bu ayda çoxlu təam verərlər, yardım eləyərlər, paylaşım eləyərlər, onları iftara dəvət eləyərlər. Onların bir evinə çağırar, məsələn, lazım deyil, adın qoyasan bugün pandemiyadır, iftar eləmək olmur, bəzi adamlar deyirlər, lazım deyil, 100 nəfəri bir yerə yığasan, bir nəfəri iftara çağır, bir nəfərə iftar açdı ver, bir nəfər oruç tutanın evinə göndər, heç lazım deyil ki, yığışasız bir yerə. İftar vermək, iftar açanlara, oruç tutanlara, taam vermək, onları gözəl ruzilərlə iftar elətdirmək üçün bir yerə yığmağın lüzumu yoxdur. Biz bir yerə yığılmırıq deyə bu gözəl adət-ənənəni tərk etməməliyik. Bəyən bir dənə balaca virus gəlib, biz əqidəmizdən əl çəkməliyik buna görə. Yox, biz əqidəmizi də salmalıyıq, hansı formalarda eləyə bilərik. Bu günləri əgər mən iftar verirdim hər ildə, insanları yığırdım bir yerə, bugün pandemiyadır, bunu eləyə bilmirəm, həmən verdiyin iftarı onların evinə göndər. Hər kəs öz evində otursun, yesin iftarını. Amma ehsanın sən elə, paylaşım elə, çətin günlərdə insanlara yardım elə ki, onların yadında da qalsın. Sonra buyurur, və idamətus siyam. Üçüncü xüsusiyyət ki, o adamlarda olmalıdır, o cənnətdəki saraylara daxil olmaq üçün idamətus siyamdır. Davamlı surətdə oruç tutmaq. Həzrət soruşur, ya Rasulallah, bu idamətus siyamdan məqsəd nədir? Yəni, adam daimi, saimu dəhr olsun, il boyu oruç tutsun, həmişə oruç tutsun, deyir, xeyr, bu söz o deyil. Bu sözdən məqsəd budur ki, Ramazan ayın ki, bir ay oruç tutur, ortada fasilə verməsin.
Yəni, bu günləri mən səfərə çıxsam, zöhrdən qabaq səfərə çıxsam, məcburən orucu açmalıyam. Mən səfərə çıxsam, günah da eləmirəm. Səfərə çıxmışam, orucumu açıram. Amma Ramazan ayında bir gün ortaya fasilə düşdü. Ramazandan sonra həmən günü bir gün tutacam, qəzasın. Amma bu hədis buyurur ki, çalış səfərlərini ertələ. Çalış Ramazan ayında səfərlərə çıxma. Bacardığın qədər, indi zəruridirsə çıx. Birdən heç zəruri də olmasa, mən səfərə çıxsam, orucumu yiyəcəm, heç bir haram iş də görməmişəm. Amma hədis buyurur ki, sən o cənnətdəki o saraya daxil ola bilməzsən. O adam ki, oturdu, səfərə çıxmadı, 30 günü dedi, istəmirəm orucumun arasında bir fasilə düşsün, səninlə onda bir fərq olmalı deyə yox. Səndən Yusufun əlbəttə gərək fərqi olar. Həzrəti Məhdiyə biri yazmışdı, səndən Yusufun əlbəttə gərək fərqi olar. Onu Misr-içrə alıb satdılar cüz-i səmənə, səni can nərdinə Allahım, yenə vermirlər mənə. Yusufu Misirdə qul bazarında satdılar. O da gözəl idi, sən də gözəlsən. Amma bu sizin aranızda bir fərq var. Onu cüz-i qiymətlə alıb satdılar, sənə canımı verirəm, yenə səni əldə edə bilmirəm, görə bilmirəm. Sən belə fəzilətli məşuqsan, məhbubsan. İndi 30 gün davamlı tutanla tutmayanda bir fərq olmalı deyə olmamalıdır. Onlar ki, 30 gün fasiləsiz tuturlar. Onlar ki, arada fasilə verirlər. Və buyurur, idamətus siyam budur ki, çalışın hər aydan əvvəlində, ortasında, hər aydan 3 gün oruç tutun. Ən azı bir gün əvvəlində, bir gün ortasında, bir gün sonunda. Bunlar idamətus siyama, davamlı surətdə oruç tutmağa aid olan məsələlərdir. Və təhəccüdü billəyl və nasu niyam. Dördüncü xüsusiyyət budur ki, insan dursun, təhəccüd eləsin Ramazan ayının gecələrində ki, ola bilər insanlar yatıblar, ya qeyri-Ramazan ayında ki, insanlar yatırlar gecələr, gecə yarısı dursun, təhəccüd eləsin, 2 rəkat namaz qılsın, xüsusilə bu gecələrdə. İnsanlar görsən, bəzən vaxtlarını boş yerə sərf eləyirlər. Çoxu oruç tutanlar deyirlər, biz Ramazanda adətən sübh əzanına qədər yatmırıq, sübhü qılıb yatırıq. Sonra da bir müddət yatıb durub gedirik işimizə. Bəzi adamlar belə eləyir. Amma görəsən o yatmadığı gecələri nə ilə səfəri eləyir, nə ilə ötüşdürür, nə ilə keçirir. Həmən gecələrdə təhəccüd eləmək lazımdır, həqiqi mənada. İbadət eləmək lazımdır, xüsusilə bu gecələrdə. Bu 4 xüsusiyyət hər kimdə olsa, Həzrət Rəsul buyurur, o cənnətdəki həmən saraylara daxil olacaq. Xüsusilə bizi izləyən əziz cavanlara ərz eləmək istəyirəm bu məsələni. Cavanlıq qiyamət günü xüsusi soruşulan məsələlərdən biri olacaq. Bizim rəvayətlərdə keçir, qiyamət günü Allah insanların ömründən sorğu-sual eləyəcək. Ömür dedikdə adam 100 il yaşayıbsa, onun hamısı onun içindədir. Uşaqlığı da, gəncliyi də, cavanlığı da, orta yaş, qocalıq, hamısı. Ömür deyəndə bunların hamısına şamil olur. Rəvayətdə keçir ki, Allah insanların ömrün hara xərclədiklərini onlardan soruşacaq. Və sonra yenə rəvayət davam eləyir və Allah insanların cavanlığın hara xərclədiyini onlardan soruşacaq. Yəni, ömrün içindən cavanlıq mərhələsini ayırır, onu xüsusi vurğulayır hədis. Bizə çatdırmaq istəyir ki, cavanlıq elə bir nemətdir ki, Allah təbarək və təala %100 onu əlavə olaraq, ayrı olaraq sorğu-sual eləyəcək ki, mən sənə verdiyim o gözəl çağları, gözəl günləri harada xərclədin, nəyə sərf elədin. Çalışın mübarək Ramazan ayında bu gözəl vaxtlarınızdan, gözəl günlərinizdən, ömrünüzün bu fəzilətli günlərindən istifadə eləyin. Allah təbarək və təalaya səcdə eləyin. Ömür surətlə gedir, Allaha səcdə eləmək lazımdır. Həzrət Nuhun zamanında insanlar çox yaşayırdılar. Orada Həzrət Nuh öz iman gətirənlərinə deyir ki, axır zamanda insanların ömrü az olacaq. Onlar 50 il, 60 il, 70 il, 100 il yaşayacaqlar. Orada biri deyir Həzrət Nuh'a, onda onlar o qısa ömürdə səcdədən başlarını qaldırmazlar. İbadətdən başlarını qaldırmazlar. Yəni, bizim vaxtımız çoxdur, 1000 il, 800 il, 900 il, hələ Nuhun təbliğ dönəmin bu qədər Quran buyurur. İndi gör nə qədər yaşayıb, Peyğəmbərlik dönəmi o qədərdir. Özü nə qədər yaşayıb, Quranda o haqda məlumat yoxdur. Yəni, o uzun dönəmdə insanlar çoxlu ibadət eləyirdilərsə, artıq bizim bu 100 illik, 70 illik, 80 illik dönəmimizdə nə qədər səcdə eləməliyik, ibadət eləməliyik, onu onlar da təəccüblə öz peyğəmbərlərinə deyirlər. Sonra sonda İslam peyğəmbəri Əli ibn Əbi Talib əleyhissalama buyurur, İnnə seyyidəl vəsiyin yuqtəl fi seyyidi şuhur. Ya Əli, vəsilərin ağasın
ayların ağasında öldürəcəklər, şəhid eləyəcəklər. Vəsilərin ağasın, Allahın vəsilərinin, vəlilərinin ağasın, ayların ağasında öldürəcəklər. Həzrət soruşur ki, ya Rasulallah, mən seyyidul vəsiyin, kimdir vəsilərin seyyidi? Həzrət buyurur ki, əntə, sənsən, ya Əli, sənsən bütün vəsilərin ağası və seyyidi. Və sonra soruşur, bəs ayların ağası hansı aydır? Həzrət buyurur ki, Ramazan ayı bütün ayların ağasıdır. Ya Əli, səni şəhadətə çatdıracaqlar mübarək Ramazan ayında. Allah and verirəm öz izzət və cəlalına, bu ayın şəhidi Əli ibn Əbi Talibin hörmətinə bütün xəstələrimizə bu ayda şifa versin, qazilərimizə şifa versin, şəhidlərimizi bu ayın şəhidi Əli ibn Əbi Taliblə məhşur eləsin, bizdən iltiması dua eləyən bütün xəstələrə Allah acil şifa versin, ruzisi olmayanlara ruzilər inayət eləsin, zindanda olan haqq əhlin, zindanda olan haqq tərəfdarların, zindanda olan əziz, namuslu kişiləri və qadınları tezliklə azad eləsin. Allahın verim izzət və cəlalına əsirlikdə olan ana bacılarımızı azad eləsin, ata qardaşlarımızı azad eləsin. Allahın verim öz izzət və cəlalına dünyanın hər yerində sıxıntı içində olan haqq əhli var, müsəlmanlar var. Allah tezliklə onların işlərinə fərəc inayət eləsin. Dərdimiz Mövlamız İmam-ı Zəmandır. Allahın verirəm bu ayın şəhidi Əli ibn Əbi Talibə Həzrəti Höccət əleyhissalamın zuhurunda təcil eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.